Xəritə sistemində ştriklənmiş ərazilərdə formalaşmış təbii zonanı müəyyən edin. Demək, xəritə sisteminə nəzər salsaq, burada şəkillənmiş ərazilər əsasən Cənubi Amerikanın şərq sahilləri, Şimali Amerikanın cənub-şərq sahilləri və Afrikanın burada gördüyümüz kimi qərb sahillərini əsasən burada göstəriblər bizə və gördüyümüz kimi Avstraliyanın da şərq hissəsində və Avrasiyanın, Asiyanın şərq sahilləri burada əsas göstərilir bizə. Bu ərazilər əsasən bildiyimiz kimi əsasən isti cərəyanların təsirinə məruz qalır və bəzi ərazilərdə həm də muson küləklərinin təsiri var burada və əsasən isə isti cərəyanların təsiri altında olduğu üçün bu ərazilərdə biz daha çox dəyişkən rütubətli meşələrin yayıldığını əsas gətirə bilərik. Bildiyimiz kimi codyarpaqlı meşə və kolluqlar əsasən subtropik enliklərdə, rütubəti ekvator meşələri ekvator bu ərazilərdə, savanna və seyrək meşələr əsasən subekvatoral iqlim qurşağında, təbii ki, tropikdə və qismən də hətta subtropik iqlimlərdə rastlana bilir. Enliyarpaq və qarışıq meşələr mülayim enliklərdə olur, amma biz burada gördüyümüz kimi verilən ərazilərin hamısını ümumiləşdirsək, bu ərazidə bizim üçün ən uyğun variant, ən uyğun bənd dəyişkən rütubətli meşələr olacaq. Doğru bənd, dəyişkən rütubətli meşələr.